Salam əziz YouTube izləyiciləri, Makler TV izləyiciləri. Bugün sizə Neftçilərdə Xəzər Universiteti yaxınlığında 2 otaqlı mənzil təklif edirik. Mənzilin pol hissəsi parketdir. İstilik sistemi mərkəzidir, Neftçilərdə yerləşir. Yəni gördüyünüz kimi burada atapren sistemi var. Dövlətin verdiyi istilik sistemidir. Bura mənzilin balkon hissəsidir. Yəni balkon qatılmayıb evə. Bura zal hissədir, zal otaq. İndi isə keçid eləyirik yataq otağına. Mərkəzi istilik sistemi yenə də var. Burada da pol parketdir. Bura mənzilin giriş hissəsidir, yəni hol hissəsi. Həmçinin bu hissədə şkafda yığdırmaq olar. Mənzilin sanitar qovşağıdır. İkisi bir yerdədir, yəni hamam, tualet bir yerdədir. Su, qaz, işıq 24 saatdır. Mərkəzi istilik sistemi var. Bura mənzilin mətbəx hissəsidir. Gördüyünüz kimi mətbəx hissəsidir. Qiymət çox münasibdir. Əlaqə nömrəsi qeyd ediləcək. Zəhmət olmasa kanala abunə olun. Kanalı izləməyi unutmayın. Digər videolar üçün kanalda, digər videolar üçün izləmədə qalın. Sağ olun.